Beynəlxalq hüquqa görə Dağlıq Qarabağ Azərbaycanın ayrılmaz tərkib hissəsidir. Bunu Rusiya Prezidenti Vladimir Putin illik mətbuat konferansında deyib. Putin Qarabağda ateşkəsin bundan sonra pozulmayacağına ümidvar olduğunu da vurğulayıb. Dağlıq Qarabağda gərginlik uzun illər davam edib. Bunun xarici müdaxilə nəticəsində baş verdiyini düşünmürəm. Bunu Rusiya Prezidenti Vladimir Putin illik mətbuat konferansında deyib. Qoşunların təmas xəttində tez-tez atışmaların olduğunu xatırladan Putin bildirib ki, nəticədə bu münaqişəyə çevrildi. Rusiya lideri bir daha Dağlıq Qarabağın beynəlxalq hüquqa görə Azərbaycan ərazisi olduğunu vurğulayıb. Sama Armeniya nəzavisimosti Nagorno Qarabağı ne priznala. Bir daha təkrar edirəm. Ermənistanın özü belə Dağlıq Qarabağın müstəqilliyini tanımayıb. Bu mənada ətraf rayonlar ha belə Dağlıq Qarabağ beynəlxalq hüquq baxımından Azərbaycanın ərazisidir. Qarabağda ateşkəsin bundan sonra pozulmayacağına ümid var olduğunu vurğulayan Vladimir Putin, Dağlıq Qarabağda Rusiya sülhməramlı qüvvələrinin sayının artırılması məsələsinə də münasibət bildirib. Rusiya prezidenti bu məsələnin münaqişə tərəfləri ilə müzakirə olunmalı olduğunu qeyd edib. Putin dünya liderlərindən kimlərlə işləmək daha rahatdır, kimlərlə rahat deyil sualına cavab verərkən Türkiyə ilə həmkarı Recep Tayyip Erdoğan haqqında müsbət fikirlər səsləndirib. Может быть, иногда даже противоположные там взгляды. Но это человек, который держит слово. Мужчина. Bizim baxışlarımız bəzi hallarda ziddiyyət təşkil edə bilər. Lakin o sözünü tutan adamdır, kişidir. Əgər o fikirləşirsə ki, bu onun ölkəsi üçün sərfəlidir, o halda işin sonuna dək gedə bilər. Bu qarşısındakı insanın kim olmasını başa düşmək üçün çox mühümdür. Того, чтобы понять, с кем имеешь дело. Qeyd edək ki, koronavirus pandemiyası ilə əlaqədar bu il ənənəvi illik mətbuat konfransı yeni formatda keçirilib.